Bak sizə olanları göstərim. Buyurun. Baxın. Top mərmisindən çıxan qəlpələr. Bax, bax, bax. Hələ də bu qəlpə asqol bax buradadır. Baxın. Çoxları bizi qınayır ki, ağdamlılar öz evində eşiyində qalmır, yaşamır. Bu vəziyyətdə burada yaşamaq olarsa siz öz fikrinizi, öz rəyinizi bildirərsiniz. Baxın, görün nə vəziyyətdədir. Ağdam rayon sakini Quliyev Asəf 44 gün davam edən 2-ci Qarabağ müharibəsində zərər çəkən mülki vətəndaşlarımızdandır. Onun illərlə tikib qurduğu həyəti ermənilərin terroru nəticəsində yararsız hala düşüb. Zərər çəkmiş mülki vətəndaş aidiyyatı qurumların ona dəymiş ziyana görə köməkliş etmələrini gözləyir. Əziz dostlar, əziz izləyicilər, mən Quliyev Asəf Arifoğlu, Ağdam rayonu 4-4 qəsəbə sakiniyim. Deməli, oktyabr ayının 9-u erməni terrorunun nəticəsi olaraq açdığı top mərmisinin atəşi nəticəsində gördüyünüz kimi mənim evim bax bu vəziyyətə düşür. Hal-hazırda bu evdə yaşayış mümkün deyil. Bax, illərlə əziyyət çəkib, zulüm çəkib, tikib, qurub yaratdığımız bax deyil. Erməni atəşinin nəticəsində bu vəziyyətə düşmüşdür. Hal-hazırda özünüz öz gözlərinizlə görəcəksiniz. Evin bütün əşyaları və ev bu vəziyyətə, bu hala düşmüşdür. Bax, görürsünüz. Top mərmisindən çıxan asqollar, qəlpələr nəticəsində ev bu vəziyyətə düşüb. Mən sizə bunu ətraflı göstərəcəm. Ətraflı evin içərisində göstərəcəm. Baxın, 15 metrlik mənim dəmir navesim bu hala, bu vəziyyətə düşmüşdür. Özünüz də öz gözlərinizlə görün. Özünüz də baxın. Bax, bax, hal-hazırda 17 metrlik olan bu üzüm mağarımın bax, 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 görürsünüz. Bu almaturların qəlpə bu vəziyyətə salıb. Bax, özünüz də baxa bilərsiniz. Mənim həyətimdə olan bütün əşyalar, bütün infrastruktur hamısı dağıdılıb, pis vəziyyətə düşübdür. Bax, gözlərinizlə görün, baxın, asqolun, qəlpənin yerlərini görürsünüz. Görün bu həyətin, qapının, evi, eşiyin nə vəziyyətə, nə günə qoyubdur. Baxın, bax, illərdir biz erməni terrorunun qurbanı oluruq. Bax, bizə vurulan zərbə, ziyan, bax, bunlardan ibarətdir. Öz gözlərinizlə görməsəniz, inanmazsınız. Çoxları deyir ki, nə var orada? Çoxları deyir ki, baxın, bax, bax, sunovlarının vəziyyətinə baxın, görün qəlpələr, top qəlpəsi, top mərmisindən çıxan qəlpələr nə günə qoyur. O, deməli, 15 metrlik dəmir navesimin, evimin qabağında olan çardağımın üstünə baxırsınız. Bax, görürsünüz, hamısı deşik-deşik olub, hamısı asqol dəlmə deşik eləyib. Bax, öz gözlərinizdən baxın, yağanda damır, mənim əzizlərim. İndi isə keçirəm evin içərisinə. Bax, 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 bu evin qarşı hissəsidir, pləkənidir. Baxın, görün şüşə qırıntıları. Bu evin qarşısında olan şüşə bənddir. Görün nə vəziyyətdədir. İndi isə keçirəm evin içəri tərəfinə. Evin bu seyvanı əlaltısıdır. Bax, sizə olanları göstərim. Buyurun. Baxın, top mərmisindən çıxan qəlpələr. Bax, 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 hələ də bu qəlpə asqol bax buradadır. Baxın, çoxları bizi qınayır ki, ağdamlılar öz evində eşiyində qalmır, yaşamır. Bu vəziyyətdə burada yaşamaq olarsa, siz öz fikrinizi, öz rəyinizi bildirərsiniz. Baxın, görün nə vəziyyətdədir. Baxın, baxın, bax, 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 bütün şüşələr, qapı, pəncərə hamısı qırıq-qırıq, hamısı dağılıb, tökülüb. Xahiş edirik aidiyyatı qurumlardan baxa bilərsiniz. Hətta elektrik naqillərini də kəsibdir. Qəlpə. Aidiyyatı qurumlardan xahiş edirik. Bu evin təmiri ilə bağlı bir addım atsınlar. Bir iş görsünlər. Baxın, bax, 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 evin plastik pəncərələri çıxıb düşüb yerə. Mənim əzizlərim, mən ömrümün 20 ilini, 15 ilini həsr edib, bax, burada zulüm çəkərək tikib, düzəldib, qurub, yaşayıb, yaratmışam. Amma yenə də biz erməni vandallığının qurbanı oluruq, yenə də biz erməni terrorunun qurbanı oluruq. Bax, bizim əziyyətimiz, zəhmətimiz bu vəziyyətə düşür. Bütün evlərin hər ikisi, otaqların o ikisi də bu vəziyyətdədir. Ona görə də
Heç vaxt erməni vəhşiliyin, erməni vandallığın unutmayın. Heç vaxt xristiyanlara, ermənilərə, xaçpərəstlərə yazığınız gəlməsin. Çünki biz, mən 13 yaşımdan bu terrorun qurbanıyam. 13 yaşımdan, 93-cü ildən, 92-ci ildən düz bu yana qədər bunun ziyanın zərbəsini görmüşəm, çəkirəm, əziyyətini çəkirəm. Mənim əzizlərim, bax belə.